Tez-tez depressiyaya düşməyimiz üçün nə etməliyik? 1. Öz həyatınızla məşğul olmayın. Başqasının həyatı ilə məşğul olun. Kimə görəsə özünüzü qurban verin. Xüsusilə də bunu ürəkdən edin və özünüzü əsla düşünməyin. 2. Öz hiss və emosiyalarınızı biruzə verməyi ağlınızdan da keçirməyin. Xüsusilə də qəzəblənmək. Qəzəb pis işdir və yalnız pis adamlar qəzəblənirlər. 3. Həmişə vacib və zəruri olanı edin. Xüsusilə də özgələrinə qarşı. Ən yaxşısı daha qlobal şeylər tapmaqdır. Məsələn, pul, kredit və ipoteka kimi borclar. Çox xırda məsələlərdir. Daha yaxşı olar ki, siz ömrünüzün axırına qədər kimə görəsə borc içində qalasınız. 4. Nailiyyətlərinizi özünüzə aid etməyin. Xırda şeylərdir. Özünüzü tənqid edin. Hər bir etdiyiniz işdən narazı qalın. İndiyə qədər nəyə nail olmuşsunuzsa, hamısını zibil qutusuna atın. Bunu siz artıq etmişsiniz. Nə üçün daha bununla qürur duymalı və sevinməlisiniz? Mükəmməlliyin həddi hüdudu yoxdur. Bu səbəbdən ona heç vaxt çatmayacaqsınız. Lakin yaxınlaşmaq üçün əlinizdən gələn hər bir şeyi etməlisiniz. Buna görə var gücünüzü işə salın və özünüzə ürəyiniz əsla yanmasın. Tez-tez özünüzü təqsirkar bilin. Axı siz kiməsə bilmədən zərər yetirmiş olarsınız. Əlbəttə ki, qəssən yox, amma edə bilərsiniz. Bugün dostunuza imtina etmişsiniz. O həmişə sizdən xahiş edirdi ki, axşam onu hava limanında qarşılayasınız. Siz də həmişə razılaşırdınız. Bugün isə rədd cavabı vermişsiniz. Çünki dəhşət soyuqlamışsınız və işdə güclə oturmuşsunuz. O isə gəlmədiyinizdən pərişan oldu. Nə üçün? Məhz sizə görə. Hər şeyə görə tez-tez üzr istəyin. Axı siz günahkarsınız. Lap hər şeyi düz etmək üçün var gücünüzlə çalışsanız da, insanlara faydalı ola bilmədiyiniz, onların istək və arzularını gerçəkləşdirə bilmədiyiniz üçün tez-tez üzrxahlıq edin. 6. Heç vaxt müəyyən bir mövqe tutmayın. Ən yaxşısı heç bir fikir və sözə malik olmamaqdır. Bir tərəf qalın. 7. Mütəmadi olaraq başqalarının sizə nə qiymət verməsinə diqqət edin. Elə edin ki, onlar sizinlə qürur duysunlar. Onların gözləntilərini doğruldun. 8. Üzərinizə daha böyük və ağır məsuliyyətlər götürün. İşdəki bütün layihələrin, qonşunun əhval-ruhiyyəsinin məsuliyyətini üzərinizə götürün. Əriniz əyninə təzə köynək geyindimi? Uşağınız kiminlə dostluq edir? Rəfiqəniz kiminlə yatıb durur? Atanız axşam dərmanlı işçimi? İş yoldaşlarınızı ofisdə istidirmi? Əlbəttə, müdürünüzün əhval-ruhiyyəsinin də qayğısına qalın. Həm də siz qütb aylarının gecə yemək yeyib yemədiyini bilmədən rahat yata bilməməlisiniz. 9. Əsla özünüzü və öz maraqlarınızı müdafiə etməyin. Əgər metroda sərxoş kişi sizə söz atırsa, əsla dinməyin. Yəqin ki, ehtiyacı var. Həm abırlı görünmək, həm də o kişini alçaltmamaq üçün susun və onun tələblərinə cavab verin. Çünki əsas olan sizin mədəni, intellektual görünmənizdir. Yoxsa sabah sizə deyə bilərlər ki, nə abırsız insan idi. Çalışın nəinki haqqınızı, hətta qəssən ayağınızı tapdalayan üstəli üzrxahlıq etməyən insanlara da gülümsəyəsiniz. İt hürər, karvan keçər. Siz karvanınızda olun. Qoyun nə edirlər etsinlər, təkə bir problem yaşamayasınız. 10. Hə, bir də unutmayın ki, hər şey ola bilər. Dünya təhlükəlidir, insanlar əzazildir, insanlar etibarsızdır, hamı yalan danışır. Siz hələ onların sevgisini və etibarını qazanmalısınız. Ətraf manyak və qatillərlə doludur. Bunların axırı heç də yaxşı olmayacaq. Tez-tez gözlə qulaqda olun, hər şeyə nəzarət edin, həmişə işin pis nəticələrini düşünün. Çox gülməyin, yoxsa sabah ağlayacaqsınız. Ən yaxşısı heç gülməyin.